Ermənilərin Kəlbəcərdə törətdikləri ekoloji terroru bu gün bütün dünya açıq-açıq görə bilir. Xarici kütləvi informasiya vasitələrinin lenti aldığı görüntülərdə yaşadıkları evi daşına qədər sökən və bununla ürəyi soyumayaraq apara bilmədiklərinə od vuran Ev heyvanlarını isə kütləvi şəkildə tələf edən ermənlərin həyata keçirdiyi bu terrora qarşı Ekologiya və Təbii Sərvətlər Nazirliyi 30-a yaxın beynəlxalq təşkilata müraciət ünvanlayıb. Mən demək istərdim ki, özlər avvelki müraciətlərdə artıq biz bunu sadəcə nəzərə çatdırırdıq, xahiş edirdik isə artıq bu tələb kimi qoyulub. Çünki çox təəssüf ki, uzun illərdən bəri beynəlxalq iqtisayət və ictimaiyyət təşkilatları bu məsələlərə çox layal suskunluqla yanaşıblar. Çox təəssüf ki, Dünyanın hansısa bir nöqtəsində balaca bir su hövzəsində neft ləkəsini gördükdə bununla bağlı bütün ictimaiyyəti onu təmizləməyə çağıran, atmosferə çox xırda miqdarda bir qazın çıxmasını, hətta avtomobildən kütləvi imtiyaya çağıran və velosiped sürən beynəlxalq təşkilat rəhbərləri, beynəlxalq təşkilatların üzvləri, tanınmış siyasi xadimlər biz bunun şahidi oluruq. Bu gün kütləvi şəkildə tarixi bəşəri sərvət sayılan meşələrin qırılmasına, onların yandırılması nəticəsində atmosferə min kublarla zərərli qazların buraxılmasına çox laqeyt yanaşırlar, suskunluqla yanaşırlar. Daimə danışılan ölkəmiz tərəfindən bəyan edilən ikili standartı növbəti dəfə nümayiş etdirirlər və buna görə artıq biz tələblə onların qarşısına çıxırıq, onların qarşısına bu məsələ vacib sürətdə münasibət bildirilməsi üçün qoyulur və onlardan cavab gözləyirik. Ermənilər nəyin ki son günlər ərzində, hətta geridə qalan 30 il ərzində işğal altında olan Azərbaycan ərazilərində ekoloji terroru daim davam etdirib. Əslinə qalanda bu terror 30 il müddətində davamlı olaraq ə, müşahidə edilmişdir və biz mütəmadi olaraq müxtəlif mənbələrdən, qonşu ölkələrin təbiət mühafizə təşkilatlarından, kosmik çəkilişlərdən məlumatlar alırdıq və onlar da təsdiq edirdi ki, ermənilər e, müvəqqəti yaşadıqları işğal olunmuş ərazilərdə bunu dərk edərək və bilərəkdən ekoloji terrora yol verirlər. E, meşələr e, kəsilir, yandırılır, e, mümkün olan e, qaydada xarici ölkələrin mebel fabriklərinə satılır. Geoloji obyektlər e, tamamilə heç bir normativ gözlənilmədən istismar edilir. E, su mənbərləri eyni qaydada talançılıqla istismar edilir və çirkləndirilirdi. Və onun bariz nümunəsini artıq Kəlbəcərin timsalında bütün dünya gördü. İkmət Əlizadə sonda Ermənlərin vurduğu ziyanın miqdarının hesablanaraq qarşı tərəfin buna görə cavab verməsi üçün bütün sübut və dəlillərin beynaxaq məhkəmələrə təqdim olunacağını qeyd etdi.